Son günler Rusya Federasiyası ile sərhəddə yerleşen Samur Gömrük postunda yük nəqliyyat vasitelerinin sıxlığı müşahidə olunur. Hal-hazırda yüzlərlə avtomobil postun karşısında növbəyə düzülüb. Buna səbəb tranzit və mövsümlə əlaqədar Azərbaycandan Rusiyaya yük daşıyan nəqliyyat vasitələrinin sayının artmasıdır. Rusiyanın ayrı-ayrı şəhərlərinə əsasən meyvə-tərəvəz apardıqlarını deyən sürücülər günlərdir sərhəddə qaldıqlarını bildirirlər. Produktdır, ref işdir, sərhəddə çatmır. Yükü ki mən vurub, mən İrandan Tacikistana, burada gərək 5 gecə, 6 gecə burada durayım. Bundan sonra keçirəm Rusiyaya, Azərbaycana, Özbəkistana, Tacikistana, bu yolu gərək gedim. Ama burada çok kalabız burada. Sürücülər deyir ki, məhsullar xarab olmasın deyə avtomobillərində soyuducular işləyir ki, bu da onları əlavə xərcə salır. Bununla yanaşı, günlər çoxaldıqca kənd təsərrüfatı məhsullarının xarab olma riski də artır. Məhsul xarab olur, bəli. 700 qat işləyirik, bunu keçməyi, rastomoşkası, ora gelib çatdırmayı da üçün malda bir şey qalmır da. Vaxt çox olsa, bəzi yüklər həssasdır, bəzi yüklər xarab olur. Məsələ ilə bağlı Samur Gömrük Postundan isə bildirildi ki, hazırda Samur Gömrük Postu gücləndirilmiş iş rejimində fəaliyyət göstərir və gün ərzində ixrac xətti üzrə 300-ə qədər yük nəqliyyat vasitəsinin keçidi təmin edilir. Bildirmək istərdim ki, qarşı tərəfin gömrük orqanı hansı sayda nəqliyyat vasitəsinin buraxışını təmin edərsə, biz də həmin sayda nəqliyyat vasitəsinin buraxışını təmin etməyə qadirik. Hazırda problemin həlli istiqamətində lazımi addımlar atılır. Qarşı tərəfin gömrük orqanları ilə mütəmadi danışıqlar aparılır. Emin Vaqifoğlu, Nərgiz Elmanqızı, Space Qusar.